Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Kanalımıza müraciət edən Vaqif müəllim zərər çəkməyindən danışdı, haqsızlığa uğramağından danışdı. İndi Vaqif bəy özü danışsın, görək kim Vaqif bəy haqsızlığa uğradı. Buyurun Vaqif müəllim, özünüzü təqdim edin, xahiş edirəm. Mən Əliyev Vaqif Məmmədoğlu, Avem Trend MMC-nin rəhbəri və təsisçisi. 2023-cü ildə mənə adı Ramil Məmmədov və dedi ki, mən Şamaxı icra başçısının qardaşı olaraq mən Azərbaycan Dəmir Yolları Qapalı Səhmlər Cəmiyyətinin sizə müqavilə götürəcəm, dəmir qırıqlığı əlaqədar olaraq. Bəs dedim, nə demək olar? Dedi ki, birinci 824 min mənə pul keçirməlisin. Mən də o pulu keçirdim. Sonra üstdən 3 gün keçmişdi, gəldi dedi ki, yox, bəzi obyektiv, subyektiv məsələlər var, 234 min əlavə pul lazımdır mənə. Dedim, olsun, bəs olmaz, mən müqaviləni götürüm, sonra verim. Dedi, yox, bu pul əvvəldən verilməlidir. Mən də pulu nağdlaşdırdım, evdən hamısını götürdüm, gətdim, topaladım, borc aldım, xərc aldım, gətdim 234 min Muğam Bankda buna pul verdim. Yəni şahidlərim də var mənim. Bu neçə, bir ay keçdi, 2 ay keçdi, bana yaxınlaşdım, nə oldu, müqavilə nə oldu? Dedi ki, hələ gözlədim, bir qərar olmadı. Sonra məcbur oldum, bu telefonlara cavab vermədim, mən getdim Şamaxı icra başçısının yanına ki, Tahir Məmmədov yanına ki, bəs ay Tahir müəllim, sizin qardaşınız belə dələdüzlük edib, mən pullarımı verdim. Məni qəbul eləmədilər, mən belə qayıtdım başçıya. Bir də zəng elədim buna. Bu yenə cavab vermədi telefona. Yenə mən qayıtdım Şamaxı rayonuna. 2 ildir mən Şamaxıya gedib gəlməkdən biz oldum və mənə bir dənə müsbət cavab verilmədi. Və onun səsəsinə məndə var. Mənə xahiş elədi ki, Tahir müəllimə xəbər var bundan, sən o pulu ver, mən hər şeyi düzəldəcəm. Mən də bizim hörmətli prezidentimizin Salahattin nümayəndə olduğu için necə inanmaya bilərdim. Mən dedim, yəqin ki, onlar düz adamdılar. Akasya bunlar, Ramil mənə dağdırıcı edirlər. Nə qədər pul aldıq sizdən? 824 min bank hesabına keçirmişəm. Kvitansiyaları var məndə. 233 bindən nağd pul vermişəm ona. Dedi ki, bu pul verilməlidir ki, mən orada nə bilim dəmir yolda müqaviləni götürmək üçün. Bilmədim nəyə görə mənə pul aldı. O puldan sizə nə qədər qaytarır? O puldan cəmi cümlətanı 500 min pul qaytardı. Qalan pullar hamısı qaldı onda. Bəs nə deyir? Siz ona müraciət edəndə nə deyir? Telefonlara cavab vermir, məhkəmə qərarları icra olunmur. Demək, Suraxandadır işim, Suraxan rayon icra şöbəsində. Getdim ora, qardaş bu pula gəlmir, sapadajlıq edir, onlar axtarış verir buna. Heç telefonlara cavab vermir, deyir, burada mənəm, filan yerdə filanım. Qardaşına güvənir. Mən polis orqanlarına müraciət edim, çağırırlar, gəlir, çıxıb gedir. Bilmirəm, nə səbəbə görə buraxırlar, mən bilmirəm, dələdüzün birisidir. Yəni, mən ağsaqqal çağımda 70 yaşım var, o qədər borca xərcə girmişəm, bu adamı pul vermişəm, işim düzəlsin ki, mən tacirəm, pul qazanım. Mənim əlimdən it də getdi, ip də getdi. Heç bir şey ala bilmədim, bunlar dələdüzdülər, bunlar mənə pul qaytarma fikirlər də yoxdur. Məhkəmə hansı rayonda olur? Məhkəmə olubdur, Razini deyə qəsəbə var, Sabunçu rayonunda yerləşir. Orada komissiya məhkəməsi qərar çıxartdı. Bütün kağızı, komissiya kağızı hamısı məndədir. Sizə təqdim edə bilərəm. Çat ki, pul dərhal qayıtmalıdır. Vermədi pulu. Sonra bu özü məndən şikayət yazı ki, apellyasiya. Yəni, mən buna təzyiq edirəm. Necə təzyiq edə bilərəm ki, provansiyada məhkəmədən qabaq özü gəlib pul çəkir, mən pulu plan vaxt qaytaracam buna. Qaytarmadı. Apellyasiya məhkəməsi mənə qərarı xeyrinə çıxartdı. Yəni, pul dərhal qayıtmalıdır. Verdilər ali məhkəmədə təsdiqini tapdı. Dərhal pul qayıtmalıdır. Bu yenə dələdüz mənim pulumu qaytarmır. Mən 2 ildir gedib gəlməkdən və bilirsiniz necə olanım. Yəni, belə xanım. Ədliyyə Nazirliyi Müdafiə Şöbəsinə müraciət etmişsiniz. Eləmişəm, bəli. Nə deyirlər sizə? Dedilər, gözləyib pul qaytaracaq. Hələ heç kim, heç nə icra edilmir. Prezident aparatının rəhbəri olmuşam qəbulunda da, orada məni qəbul etdilər, Orxan müəllim var. Ədliyyə Nazirliyi. Dedi, narahat olma, bu işi biz kontrolü götürüb. Eləmədilər. Yəni, mən 2 ildir bütün distansiyaları gəzirəm, mən pulumu ala bilmirəm. Qardaşına arxalanır, Tahir Məmmədova. Nə səbəbdən arxalanır, necə arxalanır, niyə qanunu mən pul keçdim, bankın hesablarına pul keçdim, pulumu ala bilmirəm belə. İcra edilmir. Bax, budur. Müraciətiniz kimlərədir, bax? Müraciətim birinci bizim hörmətli prezidentimizə, hörmətli Mehriban xanıma. Onlar həmişə düzgünlüyün tərəfdarı oldular. Çünki prezidentimiz bilmir ki, belə dələdüzlər
başımıza belası. Hörmətli prezidentimiz Cənab İlham Əliyev, hörmətli Neriman xanım, əgər mümkünsə xahiş edirəm, bir saat çəkin mən kömək edin. Çünki mənim fəaliyyətim dayanıbdır. Mən indiyə kimi bütün vergiləri də verirəm, dövlətin bütün vergi rüsumlarını ödəyirəm. O pul getdiyinə görə mən vergi rüsumu verirəm. Heç bir vergilərə qaçmıram, hamı bütün vergiləri də ödəyirəm. Xahiş edirəm mənə kömək etsin, mənim pullarımı qəsət eləsin. Bir saat kimi xahiş edirəm. Siz ve de Ədliyyə Nazirliyinə gedin, müraciət edin, icra profesiya şöbəsinə, yəqin kanallarınız vasitəsilə səsinizə səs verərlər. Çox olun. Haqq ədalət öz yerini tapar. Bəli, bəli. Təşəkkür edirəm Çox izlədiyiniz üçün. Kanalımıza abunə olun, paylaşın. Təşəkkür ederim. Sağ olun.